Culfa rayonunda sosial xidmət göstərilən ahıllar evlərinə ziyarətlər təşkil olunur. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun birgə təşkilatçılığı ilə Muxtar Respublikada əmək qabiliyyətli, yaxın qohumu ilə eyni yaşayış məntəqəsində yaşamayan və kənar şəxsin qulluğuna ehtiyacı olan tənha ahıllar müəyyənləşdirilərək sosial xidmətə qəbul olunur, onlara evlərində sosial məişət xidməti göstərilir. Həyata keçirilən bu tədbirlərin davamı olaraq gənclərin iştirakı ilə Culfa rayonunda sosial xidmət göstərilən tənha ahılların evlərinə ziyarətlər təşkil olunub. Gənclər ahıllara qayğı və nəvaziş göstərib, onların qulluğunda dayanıblar. Eyni zamanda ahıllara göstərilən sosial xidmətlərlə tanış olub, yaşayış sahələrində təmizlik və abadlıq işlərinin aparılmasında köməklik göstəriblər. Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sosial könüllüləri olaraq biz Culfa rayonunun Gülüstan və Yazı kəndlərində olduq və burada bir neçə ahılınla evlərinə gəldik, onları bir sıra yardımla göstərdik. Xanım könüllülərimiz də onun evindəki bir sıra məişət işlərində yardımla göstərdilər. Biz gənclər olaraq, sosial könüllülər olaraq belənki layihələri dəstəkləyir və daima davam etməsini istəyirik. Həmçinin tənha ahıllara sovqatlar da təqdim olunub. Ahıllar onlara göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər. Həmişə bizə baş çəkirlər, maraqlanırlar. Qəşə həyətdə imacılıq elədilər, təmiz işlərinə baxdılar, qəşə qayğı göstərdilər. Qeyd edək ki, bu kimi tədbirlərin keçirilməsində əsas məqsəd gənclərin tənha ahıllara göstərilən sosial xidmətlərlə tanışlığı, sosial xidmət sahələrində könüllülük fəaliyyətinin genişlənməsinin təşviqi ilə yanaşı, ahılların cəmiyyətə sosial inteqrasiyasına nail olunmasından ibarətdir. Cavid Səfərli, Oruc Məmmədyarov, Xəbərlər.